kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ötən gün bir grup ermeni Ağdam Xankəndi yolunda içerisinde Azerbaycanlı olduğunu iddia ettikleri sülh məramlılarının avtomobilinə hücum edib. Baku Veys haber verir ki, həmin Rusiya sülh məramlısının sosial şəbəkələrdə özünün və hərbi biletinin fotoları yayımlanıb. Hatırladık ki, ermeni blogger Mika Badalyan həmin şəxsin Rus sülh məramlılarının mətbuat xidmətinin fotoğrafı olduğunu bildirib.